Uşaqlar, yarışmamıza hoş geldiniz. Hoş geldik. Yarışmamıza hazırsınız? Evet. Gəlin eləsə, bugün birinci sinif Elyanara müəllimənin sinifində Azərbaycan dili fənni üzrə yaxın mənalı sözlər mövzusunda yarışmamızı keçirək. Razısınız? Evet. Elə isə sizi tanıyaq. Adınızı deyə görüm. Gülay. Gülay və Emil. Düzdür? Hə, Gülay ilə Emil. Diqqətli olun. Qaçmaq. Yürmək. Afərin Gülay. Gülay alqışlayaq uşaqlar. Gülay sən arxaya. Siz adınızı deyin. Yusif Elbrus. Yusif Elbrus. Hazırsınız? Bəli. Oturmaq. Ələşmək. Bəli, sən qalib gəldin. Alqışlayaq uşaqlar. Ürəklə alqışlayın. Ürəklə. Bəli. Siz adınızı deyin. Nərmin və Ümit. Hazırsınız? Bəli. Yaxşı. Kiçik. Baza. Eyni anda. Eynək. Dönük. Eyni anda. Od. Alov. Alov. Eyni anda. Dost. Yoldaş. Yoldaş. Bəli. Eyni anda. Gül. Çiçək. Eyni anda. Ürək. Qəlb. Afərin. Eyni anda. Güzgü. Ayna. Ayna. Eyni anda. Afərin. Kömək. Bəli, sən qalib gəldin, alqışlayaq. Çox təşəkkür etdin. Səni də təbrik edirik. Uşaqlar, siz adınızı deyin. Əsmər Heydər. Əsmər Heydər. Heydər neçə yaşın var? 6. Əsmər sənin? 6. 6 yaşın var. Yaxşı, suala qulaq asın. Kömək. Yardım. Eyni anda. Hünər. Cəsarət. Cəsarət. Sən qalib gəldin, alqışlayaq uşaqlar. Keçin, sən arxayarsan yerdə. Siz adınızı deyin. Nazlı. Nazlı. Amin. Amin, ən çox hansı fənni xoşlayırsan? Azərbaycan dilini. Bəs sən? Azərbaycan. Sən də Azərbaycan dilini çox sevirsən. Aferin sizə. Yaxşı suala qulaq asın. Savadlı. Savad. Nə olmalıdır uşaqlar savad? Bəli, savad, ağıl, savadlı, ağıllı. Yaxşı. Səbir. Dözüm. Eyni anda. Yaz. Əksini bahar. Yox. Bahar, bəli, sən qalib gəldin. Alqışlayaq uşaqlar. Adınızı deyin uşaqlar. Rafiq. Rafiq. Sən? Yusif. Rafiq nə? Yusif. Hazırsınız? Bəli. Yaxşı. Göy. Mavi. Göy, mavi. Arzu. İstək, istək. Bəli. Qəm. Ürək. Qəm. Ürək. Kədər. Kədər. Sən qalib gəldin. Rafiq alışdı uşaqlar. Yaxşı. Uşaqlar alqışlayanda daha ürəkdən, daha ucadan səsli alqışlayırıq. Siz adınızı deyin. Əli. Yusif. Əli və Yusif. Əli və Yusif. Düzdür? Bəli. Yaxşı. Döyüş. Daba. Afərin, eyni anda. Toplantı. İclas. Afərin, eyni anda. Masa. Sol. Eyni anda. Mavi. Göl. Düzdür. Mavi göy də olar, göy səma da olar. Afərin. Uzun. Qısa. Hündür. Eyni anda. Ağ. Bahar. Beyaz. Ağ. Beyaz. Ağ. Beyaz olmalıydı. İlk kim dedim? Eyni anda dedin. Süleyman. Sən dedin. Bəli. Sən alqışlayaq uşaqlar. Sən keçərləşsən tarafıya. Uşaqlar. Qızlar siz adınızı deyin görün. Aksana. Aksana. Gülay. Niyə yavaşdan danışsın Gülay? Aksana və Gülay. Hazırsınız? Bəli. Yaxşı. Hünər. Cəsarət. Bəli, Aksana Zafiyyədə alışlayaq uşaqlar. Geçmişik. Adınızı deyin. Fatimə. Fatimə. Elnur. Elnur. Hazırsınız yarışa? Bəli. Yaxşı. Qaçmaq. Yürümək. Eyni anda. Oturmaq. Qalxmaq. Oturmaq. Əyləşmək. Bəli, sən qalib gəldin, alışlayaq. Yaxın mənalı söz demək lazım idi. Adınızı deyin uşaqlar. Elbrus. Elbrus. Gülay. Gülay. Hazırsınız? Bəli. Yaxşı. Uşaqlar siz dərsdən sonra ən çox nə işlə məşğul olursunuz? Mən Azərbaycan dilini. Azərbaycan dilini oxuyursan. Bəli. Bəs sən nə iş görürsən? Mən də dərsdən sonra. Sən də riyaziyyat oxuyursan. Yaxşı. Gəl indi görək sualımıza kim cavab verəcək. Kiçik. Böyük. Balaca. Balaca olmalı idi. Yaxın mənalı sözdür. Alqışlayaq uşaqlar. Bəli. Uşaqlar adınızı deyin bir daha. Əsmər. Əsmər. Ümit. Ümit.
Əsmər və Ümit. Yaxşı. Deyin görüm, masa. Stol. Afərin. Toplantı. İdrasaz. Eyni anda döyüş. Dava. Eyni anda qəm. Kədər. Eyni anda arzu. Dilək. Eyni anda göy. Səma. Eyni anda yaz. Bahar. Eyni anda səbir. Dözüm. Eyni anda savad. Ağılın. Eyni anda qaçmaq. Yemək. Eyni anda oturmaq. Uşaqları uduzdurmaq mümkün deyil. Çox, çox güclü hazırlaşıblar. Çox güclü. Aferin sizə uşaqlar. Yaxşı, yenə sual verəcəm. Hazırsınız, həyəcanlanmayın. Kiçik. Balaca. Eyni anda gecə. Gəlşam. Axşam. Eyni anda ağ. Bayaz. Eyni anda uzun. Qısa. Hündür. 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 Bəli, sən birinci cavab verin. Ümid alışdır uşaqlar. Əsmər biraz keçdi. Biraz keçdi. İndi kimdir? Adınızı deyin bir daha. Rafiqlə Amin. Rafiqlə Amir. Yaxşı, mənaca bir-birinə yaxın olan sözləri bir daha deyirik. Ağ. Bəhəz. Eyni anda uzun. Hündür. Eyni anda mavi. Göy. Rafiq birinci dedi. Düzdür. Rafiq alqışlayaq uşaqlar. Rafiq birinci dedi. Aksana və Yusif. Hazırsınız? Bəli. Aksana və Yusif. Aksana, ən çox hansı meyvəni sevirsən? Armut. Bəs sən, Yusif? Alma. Sən almanı çox sevirsən. Hər ikisi faydalı da bilirsiniz. Düzdür? Bəli. Qaçmaq. Yürümək. Eyni anda oturmaq. Əyləşmək. Eyni anda kiçik. Hündür, balaca. Bəli, kiçin yaxını balaca olmalıydı. Aksananı alqışlayaq. Yusif, sən də gələn səhər qalib gələrsən, sən düzülmə. Siz keçin, növbəti şagirdlər gəlsin. Siz adınızı deyin bir daha. Elbrus. Elnur, düzdür. Elbrus və Elnur. Hazırsınız? Bəli. Eynək. Yoldaş. Eyni anda dost. Yoldaş. Eyni anda alov. Alov. Od. Eyni anda yox. Birinci sən Elbrus. Elnur. Birinci Elnur cavab verdi. Elnur alışdır uşaqlar. Hə, gəldik güclü iştirakçılara. Rafiqlə Ümit. Hər ikisi güclüdür. Diqqətli olun. Diqqətli olun. Uşaqlar, kim deyə bilər yaxın mənalı? Yaz. Bağ. Eyni anda. Arzu. İstəqsər. Eyni anda. Qəm. Gədər. Bəli, birinci ümit cavab edin. Dəlçik uşaqlar. Üç nəfər qaldıq. Kim Elnur və Aksananın yarışmasından kim udursa, üçüncü yerə çıxır. Kim udursa, finala çıxır. Aydın oldu? Yaxşı. Onda deyin görüm. Ağ. Bəhəz. Bəli. Aksana cavab verdi. Aksananı alqışlayırıq. Elnur isə üçüncü yerə çıxdı. Elnuru da alqışlayırıq uşaqlar. Elnur, sən üçüncü yerə çıxdın. Səni təbrik edirik. Sən keçəyləş. Və gəldi yarışımızın finalçıları. Yarışımızın finalçıları kimlərdir? Ümid və Aksana. Yarışdan əvvəl sizə bir sual vermək istəyirəm. Uşaqlar, siz hansı milli qəhrəmanımızı tanıyırsınız? Hansı şəhidlərimizi tanıyırsınız? Mehmet Həsən müəllim. Həsən müəllim bizim şəhidlərimizdən biridir. Sən də Muxtarı tanıyırsan, bəli. Yaxşı, onda keçək yarışımıza. Kim deyə bilər? Yaxın mənalı söz demək lazımdır. Diqqətli olun. Diqqətli olun. Səbir. Dözüm. Eyni anda. Bahar. Bahar. Yaz. Bəli, Ümit birinci cavab verdi. Ümid alqışlayırıq. Bugünkü yarışımızın qalibi. Uşaqlar keçin ora. Bura keçin. Stolun qarşısına keçin. Bugünkü yarışımızın qalibi birinci yerə Ümid çıxdı. Ümid alqışlayırıq. İkinci yerə isə Aksana çıxdı. Aksananı da alqışlayırıq. Üçüncü yer Elnur idi. Elnur ayağa qalx. Hani Elnur? Elnurdur, Elnuru da alqışlayırıq. Bizi belə gözəl öyrətdiyinə görə sinif rəhbərimiz Elnura müəlliməni də alqışlayaq uşaqlar. Uşaqlar, yarışmamış xoşunuza gəldi. Bir daha keçirək. Yaxşı, elə isə siz dərslərinizi yaxşı oxuyun, öyrənin. Növbəti günlərdə biz sizinlə bir daha
digər yarışlar, riyaziyyatdan, ingilis dilindən və digər fənlərdən sizə yarış keçirəcək. Sağ olun uşaqlar.